Radyosu. Eine azerbaycanische Sendung von Radio Flora. Danışır Azerbaycan Demokrat Firgası. Danışır Azerbaycan Demokrat Firgası. Bu seda, sedai firqi demokrat Azerbaycan است. Kendirem yurdumuza kez bakanlar yok olsun. Böhtan deyip adımıza şer yapanlar yok olsun. Halkımızın icitliği düşsün dilden dillere. Emelleri yadigar taş dalsın ilden illere. Kendirem Azerbaycan kahramanlar yurdudur. Şücaatli Tatarkanlar, Tavırkanlar yurdudur. Döş kadar şahlarını yola salmış bu diyar, onun her bir karşında ecdadımın hakkı var. Aziz kardeşler, firkemizin rehberliği altında talise yerlerini ve halk düşmenlerinin yerlerini kentlilerin arasında tefsim edip, onların eline silah vererek aldığınız toprak ve azadlıktan müdafiye etmelisiniz dedi. İndi sizin boynunuzda büyük vəzifə durur. O aldığınız toprakları saxlamaq və aldığınız azadlıqdan müdafiə etmək. İndi bütün İran kəndliləri, Azərbaycan kəndlilərinin aldığı topraqdan ilham alıb, ayağa qalxmış, təkən yemişdir. Mürtəcəylər bu hərəkətdən qəzəblənib və o azadlığı boğmaq istəyirlər. İranda böyük mübarizə başlanmışdır. Azərbaycan kəndlisi bu mübarizənin pişahəngi olub qabağda gedəni olacaqdır.
Yaşasın Azerbaycan kendisinin azadlık yolunda apardığı mübarek. Hörmətli dinləyicilər, dəyərli eşidənlərimiz, sizi Azərbaycan Demokrat Firqəsinin internet radiosunun növbəti verilişi ilə 2015-ci ilin yanvar ayının 16-sında internet radiosunun www.radioflora.de ünvanında ürəkdən salamlayır və sizə bu verilişləri təqdim edirik. Həftənin müsahibəsi. Həm söhbətimiz Güney Azərbaycanında tanınmış milli fəal olan Abbas Lisanidir. Onunla Amerikanın Səsi radiosunun apardığı bir müsahibəni sizin diqqətinizə çatdıracağıq. Həftənin sözü. Verilişimizin bu bölməsində sizə mübariz iqtisadçı alim Fəriboz Raistana ilə 2015-ci ildə kapitalizm sisteminin analizi haqqında aparılmış söhbətin ikinci hissəsini təqdim edəcəyik. Proqramımızın sonunda Mavi İşıq verilişində Azərbaycanın xalq şairi Əliağa Vahidin öz səsi ilə onun bir qəzəli efirdə səslənəcəkdir. Bizimlə qalın, bizi dinləyin. Başqa xalqın dilini bilməyə var ehtiyacım. Ancaq öz doğma dilimdir başım üstündə tacım. O mənim dağda çoban qardaşımın ney səsidir? Qoç Koroğlu və İgit Babəkimin nərəsidir? Arif Səfa. سلام‌های گرم و آتشین خدمت تک تک شما عزیزان شنوندگان با وفای فیرگر رادیوسو که در تاریخ 16 ژانویه سال 2015 در سراسر جهان صدای ما را صدای کارگران، دهقانان، زحمتکشان، دموکرات‌ها، روشنفکران، آزادی‌خواهان و انقلابیون آذربایجان را می‌شنوید. با بهترین آرزوهای قلبی برای تک تک شما عزیزان در کار و زندگی و پیکار و مبارزه و حفظ و نگهداری پس از به دست آوردن آزادی، دموکراسی، عدالت اجتماعی
برابر حقوقی زنان با مردان و حق تعیین سرنوشت به دست خود تا سرحد جدایی و یا زندگی داوطلبانه مشترک با هم و در کنار هم، برنامه این هفته فیلگر رادیو سورا تقدیم حضور شما عزیزان میکنیم. در بخش اول در قسمت هفتنه مصاحبه هفته، گفتگوی رادیو صدای آمریکا با یکی از فعالان ملی آذربایجان عباس لسانی را به سمع شما عزیزان خواهیم رساند. در بخش دوم در قسمت هفتنین سوزو سخن هفته، بخش دیگری از صحبت‌های اقتصاددان مردمی کشور کثیرالمللی ایران فریبرز رئیس‌دانا را با هم خواهیم شنید و پایان بخش برنامه امروز برنامه ماوی شک نور آبی خواهد بود که در این برنامه غزل زیبایی از شاعر خلق آذربایجان زندیات علاقا واحد با صدای خود شاعر را تقدیم حضور شما عزیزان خواهیم نمود. با ما باشید و به 145مین برنامه فیلگر رادیو سو، رادیوی اینترنتی فرقه دموکرات آذربایجان گوش فرا دهید. Her bir milletin dili onun milli varlığının esas mehveridir. Eləcə də biz Azərbaycan türklərində ana dilimiz olan Azərbaycan türkçəsi milli varlığımızın əsasını təşkil edir. İllər boyu İran mərkəzi hakimiyyətlərinin tərəfindən məktəblərimizdə tədrisinə qadağa qoyulmasına baxmayaraq, analarımızın laylayında, atababalarımızın deyimlərində və eləcə də dəyərli yazıçılarımız, şairlərimiz qiymətli əsərlərində bu zəngin dili qoruyub saxlamışdırlar. Amma təəssüflər ki, son zamanlarda bəzi milli faallarımız düşünərkədən və ya düşünmədən ədəbi baxımdan zəngin dilimizin məzmununu, qramatik cəhətdən səviyyəsini aşağı salırlar. Belə ki, bəziləri danışıqlarında, yazılarında zəngin Azərbaycan türkçəsini Anadolu türkçəsi ilə səhv salıb qarışdırırlar. زبان هر ملتی محور اساسی هستی آن ملت است. برای ما ملت ترک آذربایجان نیز زبان مادری من، زبان ترکی آذربایجانی محور اساسی هستی ما را تشکیل می دهد. بدون در نظر گرفتن ممنوعیت زبان مادری من در طول سالها در مدارس، مادران ما در لالایی های خود، پدران و پدر بزرگان ما در گفته ها و نصیحت های خود، نویسندگان و هنرمندان و روشنفکران ما در آثار ادبی، هنری، فرهنگی خود زبان ما را حفظ کرده و از آن نگهداری کرده اند. اما متاسفانه در زمانهای اخیر تعدادی از فعالان ملی آذربایجان آگاهانه و یا ناآگاهانه، خواسته و یا ناخواسته، از دید ادبی ارزش و قرب و منزلت زبان ترکی آذربایجانی را از لحاظ گراماتیک پایین آورده تا آنجا که تعدادی از این فعالان زبان غنی ترکی آذربایجانی را با زبان ترکی آنادولو اشتباه می اندازند. پرویز اورمولو
Danışır Azərbaycan Demokrat Firqəsi. این صدا صدای فرقه دموکرات آذربایجان است. هفتنین مصاحبه‌سی. مصاحبه هفته. Değerli dinleyenler, Cüneyli tanınmış fəal və sabiq siyasi məhbus dəfələrlə zindanda saxlanılıbdır. Müxtəlif şəhərlərdə, Ərdəbildə, Əhərdə, Yəzdidə, Abbas Lisani yenidən başqa pərvəndələr, başqa dosyalardan dolayı məhkəmədə mühakiməsi olacaq. Bu səfər Abbas Lisani məktub yazaraq məhkəmənin açıl keçirilməsini istəyibdir və açıl keçirilməsi o məhkəməyə qatılmayacağını deyibdi. Biz bugün Ərdəbildən Abbas bəy Lisaniyə bağlanmışıq və onunla mühakimələr haqqında danışacaq. Həmçinin ötən günlərdə Abbas bəyin oğlunu da ittilaat ya təhlükəsizlik qurumuna çağırmışlar. Biz onun da haqqında soruşacaq, onun ailə üzvlərini nə üçün çağırıblar. Abbas bəy, xoş gördük sizi. Mən öncə istəyərdim siz elə bu məhkəmə ki var və siz o mühakimə edəcəklər, o mühakimənin mövzusu haqqında danışasınız. Biz ondan sonra sizin o yazdığınız məktuba işarə edək. Mən hər dən öncə salam ərz edirəm bütün dinləyicilərə və təşəkkür edirəm ki, bu fürsəti mənə verir. Bu məhkəmə 1390'da Urmiya Gölünə etiraz olaraq Ərdəbildə bir sıra bəyaniyələr yayılmışdı və insanlar xiyabana dəvət olunmuşdu. Təqribən 160 neçə nəfər o məsələdə tutulanan oldu. Onu da bilib ben deyim. Və müxtəlif pərvəndələr olub və tükənib və qutarıb, amma təəssüflə elə bizimki sürünəyə və uzanıbdı. Bu pərvəndə 1390'da Urmiya Gölünə etiraz olaraq Ərdəbildə bir hərəkətlər oldu və o yüzdəndi. Deyda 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 ya deyda Bu Urmiya Gölü ilə bağlı etirazlar məsələsidir. Bunların irəli sürdüyü ittiham bəllidirmi? Yəni belə bir Urmiya Gölü ilə bağlı xüsusilə bunlar qanunsuz etiraz, qanunsuz toplaşma və milli təhlükəsizlik, milli əmniyyətə qarşı fəaliyyət kimi ittihamlar vururlar. Sizin ittihamlar bəllimi, Abbas bəy? Təqribən pərvəndənin seyrində Urmiya Gölü kölgə altında qalıbdır. Yəni demək olar Urmiya Gölü də mətrəf olmur və keçmişdə bir sıra görünən işlər ki, hətta onların dadqahı olunmuşuq, məhkəmə olunubdur və hökm verilibdir və zahirən onların deyiminə cəzalandırılmışıq da. O pərvəndələr yenidən tərh olubdur. Bir sıra yazılar məsələsi gətiriblər qabağa fəzai məcazidə, internetdə və həqiqi fəzadə. Bu məsələlər mətrəh olunur, yəni əslində ələn Urmiya Gölü kölgə altında qalır və pərvəndəni ayrıcə çevirib və ayrı bir nəticə və sonuclandırmağa sarı aparmaqdadılar. Hər anəmiz qürüb hər diyarın bülbülün ətirli güllərimiz, nobaharımız var dünyor behiş çiçəklərinin həsrətin çəkən. Abbas bəy, sizin bu məktubunuza getək. Siz bu məktubda işarə edibsiniz ki, açıq məhkəmə sizin haqqınızdır və orada bəzi maddələrə də işarə edibsiniz. Məsələn, İran anayasasının 168-ci maddəsinə işarə edibsiniz və istəyibsiniz ki, bu məhkəmə açıq keçirilsin. Tam olaraq mümkün olsa elə istəyiniz nədir o məktubda? Onu bir öncə açıqlayasınız eşidənlərimiz üçün. Təbiətindir bizim qarşımızda acizdir, gözəllik aşıqı. Bu ilin
Bekir ayının 19'unda. Mən bu məktubun birincisini, əslində layihə, dadqaha verdim, həman dadqaha. Birinci şöbəyə dadqa inqilabda. Və onda təqribən geniş halda açıqlamışam ki, illətlər üçün mən bundan sonra daha bir bağlı, qapılı dadqalarda olmayacağım. Orada açıqlanıb ki. Və Ələni Zələfənin və Heyyət Münsifənin huzuru ilə məhkəmə olmadığı halda heç bir məhkəmə salonunda hazır olmayacağım. Ki, biz orada məktubumuzu və ya layihəni verdik və danışmadıq. Yəni, cavab vermədi suallara. Dadqaq olmadı və nəhayətdə bizim intizarımız var idi və qanun çarçıbında bir həftəyə qədər hökmlərin verirlərdi. Hər halda ya öz başına bir hökm olacaqdı və özlərə rəfti var idi. Amma hökm verilmədi heç. Ələn neçə aylardan sonra təzdən həmin pərbəndiyə çağırılmışıq. Yəni, düğün üçün idi, 10.9-u. 5-6 gün bundan öncə bir layihə yenidən yazdım. Xülasə olaraq, keçmişdəki layihəyə işarə edərək, həmin dəlillərin bəzisini yenidən tikrar elədim ki, dadqaq Ələni olmalıdır. Yəni, bu mənim həqqimdir bu unvanından şəhrivənd. Və siz orada deyirsiniz ki, jüri heyəti, heyət münsifə və qəzetçilər və xalq içində açıq olmalıdır. Və umum mərdum. Bəli, mən dostlarımda birinci dəfədə ərz elədim, yetirdim, nümayəndə dadısam və müddəili umum orada idi. Buyurdular ki, haşiyə yaratmaq istəyirsəm, dedim, yox, haşiyə deyil, bu eyni mətnidir. Əgər bir qanun çarçıbında attığımız addımları haşiyə isə biləsək, təəssüflər olsun. Bu eyni mətnidir və o iddialar ki, illər boyu milli faalların əleyhinə vardı ki, hara babəstə bu, nədir, bunları qapılar açılsın və biz açıq məhkəmədə olaq, bizim nə olduğumuzu insanlar hamısı bilsinlər. Biz əgər sözümüzdə məntiq yoxdur, istəyimizdə məntiq yoxdur, doğru haqlarımızı istəmək halında deyir və başqa bir məsələlər var arada, açın qapıları, azad xəbərini qarar gəlsin. Azad qəzetçilər gəlsin, umum mərdum gəlsin, heyət münsifi olsun və məhkəmə olunsun. Nədən təşinilir ki? Əgər təşinilir varsa və bizim iddiaları düzdürsə biz haralara bağlıyıq, onu açın və bizim oğuzumuz açılsın. Abbas bəy, siz burada öz haqqınızı tələb edibsiniz və İranda da bir çox mühakimələrdə biz görürük. Bəzən baxırıq, danışanda da, xəbərlərdə də baxırıq. İranın öz qanunlarına görə verilən haqların da bəzən orada təmin olunmadığı deyilir. Bəzən bu vəkil haqqı olur, başqa bir haqlar olur. Sizin keçmişdə də belə bir etirazlarınızla bağlı xəbərlər yayılmışdı. Xüsusilə ötən illərdə siz məhkəmədə tərcüməçi istəmişdiniz. Siz türkçə danışmaq istəmişdiniz və demişdiniz ki, əgər bu məhkəmədə hakim başqa dildə danışırsa tərcüməçi verilsin. Və mən fikirlərim, siz onda tərcüməçi də aldınız. Bir məhkəməyə çağırılan, bir ittihamlara qarşıya qalan, bunlar nə qədər öz haqlarını istəməlidirlər? Çünki bu bəziləri bir çox zamanlar biz baxırıq, bir çox mühakimələrdə bu haqlar istənilmir. Bəzən də bəlkə bu haqları istəməməklə belə düşünülür ki, mümkündür mən burada səsimi çıxartmasam, mənə daha az baskı edirlər. Siz öz təcrübələrinizə görə necə nəticə alıbsınız və necə düşünürsünüz bu xüsusda? Mən qızıl səhəri aydın gör, Hər bir ölkənin bir şəhrivəndi təbiidir ki, öz haqqı hüquqlarını tanımalıdır. Xüsusilə o ölkənin, o insanlar, hər cəmənin, hər toplumun noxbəsən olan insanları ən azı. Onlar ki, aydın insanlardılar. Onlar ki, öz haqlərin, bəlkə bir millətin, bir toplumun və ya bir nehlənin hüququndan difa eləmək həddində özlərin bilib və meydana addım qoyublar.
Təbiidir ki, bunlar adlı və umum insanlardan daha artıq dərəcə öz həqq hüquqlarından dif eləyirlər. Əgər biz özümüzə bu cürəti vermişik ki, bu həqqi qalik ki, doğumandan şəhərvənd, əlarəm tamam təzviqlər, tamam zorakılıqlar, tamam baskılar millətimizin həqq hüququndan dif eləyək, nədən bizim qolumuza biləkçilik və ya dəstbənd vırılandan sonra o etiraz ruhumuzu, o etirazlarımızı, o həqli etirazlarımızı, həqq istəməklərimizi unudub və lakin difayə giriyoruz. Yəni, öz qınımıza giriyoruz, özümüzü sırf özümüzü savunmağa giriyoruz. O da nə halda? O da məzlumanə və ya əcz halında, mən cəsarət eləyəm qulluqlarında səsim yeşidən dostların və insanların bir faal olaraq mən öz payıma şəxsən bu günə qədər qoluma dəstbənd vırılan dəhzədən özümə daha artıq məsuliyyət hissi tanımışam və mübarizənin başqa fazına girmişəm. Bizim qolumuza biləkçilik və ya dəstbənd vırılandan sonra bizim təzə başqa, təzə o birisi mərhələ mübarizəmiz başlanır. Gözəllər içində tək səni sevdim, açdım rəngimi Biz əgər xiyabanlarda, meydanlarda, məcazi fəzada, həqiqi fəzada hər zaman millətimizin həqq hüququnu haykırmaqda yox, nədən gedib oturub orada öz ibtidai həqlərimizi, o mövzuğa həqlərimiz, o vəz olunmuş həqlərimiz ki, bir şəhərvənd olaraq bizə də şamildir, onları unudub və yadımızdan çıxadırıq. Və sözünü o ikinci bölümdə ki, bəlkə bəzən insanlarımız elə sanırlar ki, burada güdə gəlmələri ilə bəlkə az zərbə görələr və az incələr. Məni burada bir məsələ yadıma salıq, o da bir naşı döyüşçüyə bənzəyik ki, döyüş meydanında hərfin düzgün savunmuyor, hərfinin zərbələrin, vurğuların düzgün savunmuyor və özündən yaxşı dipa etmir və vırmır ki, nə olacaq? Bəlkə o məni daha bərk vıra və nəticə bu olur ki, bu özün dayandıraraq, bu özün yəni əslində başqa deyimlə xotusansuriyə girərək nəhayətdə hərif bunu nakot eləcidir. Hey qardaşım, biz tamam zərfiyyətləri ki, qanun əsası, ana yasa və başqa qəvanin, qəvanin cəzai, mədəni bizə o həqləri verir. Ən az hakimiyyətin çarçubunda bunlar bəz olunub ki, biz bu zərfiyyətlərdən nəhayət istifadə eləməliyik. Əgər bu günlərin məmləkətdə əmr və nəhyəz münkər məsələsi qabağa gedir, biz mərufa əmr eləməliyik o qazini, yəni qanun mədarlığa, qanun sındırmaqdan uzaqlaşdırmalıyıq və münkərdən nəhy eləməliyik. Bu bizim bir milli faal olaraq vəzifəmizdir. Mən mütməinəm, onlar ki, ehsas eləyirlər sizin buyurduğu səki, ehsas eləyirlər ki, əgər biz güdə gəlsək, bəlkə zərbələr zəif ola və bəlkə pəsimgirlərdə bir möcüzə ittifak çıxa və bizi qurtaraq, mən də fikirləyəm və təcrübə bəndə deyib ki, bu yanlış bir düşüncədir və nəticəsi əksinə təbdirləyir ki, nöqtəyi müqabil səni sınmış hiss eləyəndə daha əzir. Daha əzir, ta dayı bir də başın qalxmasın. Abbas bəy, bir də bu xüsusda xəbər məsələsi var. Sizin mühakimələriniz olanda ya həbsə gedəndə sizin başınıza gələnləri, işkəncəyə məruz qaldığınızda, keçmişdə də xəbərlərdə olubdu. Başınıza gələnləri ümumiyyətlə gündəmə gətiribsiniz və onlara həm etiraz etməklə birlikdə onların xəbərini də yayıbsınız. Bu xüsusda nə deyirsiniz? Məhbuslar zindanda, həbsxanada bir çox baskılara məruz qalırlar, işkəncəyə məruz qalırlar. Bu işkəncələrə etiraz olaraq bir çox uzun müddətli adlıq etirazlarına girirlər. Orada da həm öz sağlıqları, həm də elə o ailələrinə çox böyük zərərlər, yarantılıqlar olur. Ancaq bundan sonra bunların xəbəri ilə bağlı mediaya bilgi vermirlər. Bunların xəbəri yayılmır. Bu xəbər barəsində sizin fikrinizcə bu məhbusların məruz qaldığı qanunsuzluqlar, işgəncələr, bütün bunların xəbər olaraq yayılması nə qədər önəmlidir?
Kesinlikle eğer biz birimizi bir milletin hakkından dif eləmək vəziyyətindəyik, bu haqqı da özümüzdə tanımalıyıq ki, bu yolda her bir təzyiqə və baskıya və her bir ittifaqa məruz qalanda milletimizin de xəbəri olsun. Biz heç aşamada milletimizden ayrılmalıyıq. Biz şəffaf və aydın davranmalıyıq milletimiz veya başqa fəallar, başqa dostlarımız. Mən hətta etiqadım var, nə təkcə Qubbə-i Qəzainin ehzariyələri və bəzi məsələn, hətta daha mühümü budur ki, hər cürə irtibat içi əmniyyəti intizami qüvvələr tərəfindən bir şəxslə olunur, dünya büyünləri itilarəsani ilə yaşayır, dünya büyünləri fasların deyimi ilə dehkədə cəhanı və ya dünyasal bir kəndə çevrilibdir və ondan daha artıq biz necə ola bilər ki, bizi şişəncə eləyənlər və incidənlər və həqli sözlərimizi əyəqləyib soğuşanların tosiyyəsi kimi həmməşə budur, xəbəri deməyin, filan xəbərqüzarlara deyin bizim xəbərimizi vırmasınlar, sizin xəbərinizi vırmasınlar. Bu tosiyyələri bizi qəbul eləyib və özümüzü, yenə fasların deyim ki, xodzəni və intiharı və özümüzü vırmaq mərhələsini aparmaqdan başqa bir zat deyil. Onun gölüyü deyil, səni boğa xəfəliyə, hər cür həqq hüququ zayi eləyə, sənin səsin heç yerə çıxmıyor. Günləri hansı əsrdə biz yaşayırıq? Əgər o iki istəyi xəbər yayılmıyor, o iki istəyi bir tutulan, bir dustağın, bir zindanın xəbəri yayılmıyor, zülm eləməsin, zülmü tətil eləsin, ədalətli davransın və mütməinlən xəbərlərdəki onun narahat eləyən və nigaran eləyəndə o xəbərlər də getməyəcək. Biz hər ittifaqı düşək, ehzar oluyuq, iqtariyə gəlir və ya bir hər zə rabitəmiz hakimiyyətin hər halda onlar birləqərə məmurdurlar və bəzən özləri məmuru məzur deyilər. Bu biz hələ qəbul ediyoruz ki, məmuru məzur birləqərə bir səni insani bəhsləcəri sol altına və insanların o vicdan bəhsləcəri sol altına onlar özləri məmuru məzur deyilər. Bu məmuru məzur qardaşlarımızın təzviqlərin gərək hamı bilə və biz məsuniyyət qazanacaq. Hətta əgər məsuniyyətdə qazanmasaq, bizim başımıza gələndən dünyanın xəbəri olsun. Gezeyenler hoş nelme teydil de şerefte şandan ayrılmayan bütün dünya yerinden mehverinden kopsa ayrılsa Süleyman Rüstem'in kalbi. Abbas Bey son olarak oğlunuzu çağırıptı. Bunu hansı kurum çağırıptı? İttilaat kurumu çağırıptı? Təhlükəsizlik kurumu ve niye çağırıptı? Mən özüm evdə yoxudum, amma xəbərim oldu ki, evə zəng vırıblar və Rüqəyyə xanım, Mehdinin Oqtayın anası, cavab veribdi və istəyiblər ki, gəlsin idarə ettilata. Oqtay, dərs imtihanlarından gəydəndən sonra gəlsin idarə ettilata. İstəyir xəbəriyə. Və evdə Rüqəyyə xanım belə deyib ki, əgər biz cürməyin bir təkib olub, əlbəttə xəbər alıb əvvəl ki, nə mənə, nə ittifaqdır. Nə iş görübdü, nasıl qeyri qanun iş görübdü, cavab verilməyibdi düzgün. Sonra deyib ki, əgər bir qeyri qanunlu bir iş görübsə, hökmü qəza ilə gəlin, cəlb eləyin, aparın. Bu da başqa tutulanların bir tayı. Mən bunu da ərz eləyim. Balalarımız və qardaşlarımızdırlar. Amma bunu ərz eləyim. Heç kimsə özünə icazə verməsin ki, qeyri qanunu istəhlərə boyun qoysun. Ehzar telefonu qeyri qanunudur, xüsusən idarə ettilat tərəfindən. Buna təmkin eləyib və boyun qoyan faallarımız məncə özlərin zəif mövzədə qərar verirlər və bu zəif mövzədə qərar veriləndə, zəif mövzədə olanda mütməinlən nöqtəyə müqabil o ki, su istifadə eləməli deyəcək. Əgər mümkənə vursan azı canan gözənə canım bu bir Əgər sən onun qeyri qanun işlərinə təmkin eləyibsən və boyun əyibsənsə, mütməinlən bəzi boyun əyməklərə də hazırlığın var və onları onu hamıdan yaxşı bilib və tanırlar.
təşəkkür edirəm Abbas bəy. Çox sağ olun müsahibəyə qatıldığınız üçün. Mən çox təşəkkür edirəm şərait yaratdığınıza görə, səsimizi yaydığınıza görə. Mən bunu fəqət ərz edirəm. Rica edirəm dostlardan, faallarımızdan. Bir düşünək, milli hərəkətimiz bizim haqlı bir hərəkətdir. Haqlı istəkləri var, haq qaynaqlı istəkləri var. Bundan heç çəkinməməliyik. Əgər haq tanıyıb özümüzə və meydana girmişik və hər bir zadımızdan keçməyə hazır olmuşuq, altın çizirəm, hər bir zadımızdan keçməyə hazır olmuşuqsa, addımlarımızı da ona uyğun və möhkəm ataq. Həzinədən çəkinməyək. Mübarizənin həzinəsi var. Mən məcburam burada deyəm. O diskursu ki, təəssüflə bu neçə illərdə çalışıldı hərəkətə hakim ola, təəssüflə bəzi layihələrdə təsirin qoyubdur. Bundan olmaz. Bu cür davranışla, bu mübarizə ilə ki, bəzi dostlarımız tutdu, bundan milli həqləri ala bilmərik. Nə təhsə, bəlkə özümüz də bəzi şəraitlərdə olanda öz şəxsi həqlərimizdən də zəfəliyə bilmərik. Ruh mübarizədir, səlməlidir milli hərəkətdə. Ruh mübarizə dirçəlməlidir. Eyni əql və əqlaniyyətdir millətin hüququnla dif eləmək. Eyni əql və əqlaniyyətdir millət və həqiqətə, ədalətə xatiri ölmək. Biz nədən çəkinirik ki? Nə ittifak düşür ki? Bu əndazə incəlik bəzi layihələrdəki ələn hərəkətdə təbdil olub təəssüflə qoftumani hərəkətə və hegemoni qoftumaniyə bu xətərnaş bir vəziyyət. Milli ruh oyanmaq üçün milli mübarizlər istəyir, ruhlu mübarizlər istəyir, milləti oyada və milləti dirçəldə və milləti hər çətinlikləri öz azadlığına xatir dözməyə ayaq üstə qaldıra. Bundan başqa olmaz. Milli faaldır ki, millət dirçəldəcək. Tikrar eləyəm, keçmiş danışıqlarımda demişəm və tikrar eləyəm. Yoldaşlar, qərq olmayaq fəzai məcazı. Fəzai məcazı çox alidir. Çağımızın teknolojisidir, çağımızın bir həyatı məsələsidir. Amma karbicəsi var. Onun özünə özgü bir işləri var. Onunla millət vədə bilmərik, millətdən fazilə tapmayaq. Tamam dostları, üç tutuyam, baş əyirəm və diləyirəm və xaiş edirəm. Sevgili qardaşlar, bu millətin sizin təki insanlara, aydın insanlara və dirəniş gücü olan insanlara ehtiyacı var. Lütfən və lütfən börkümüzü qazi eləyək, özümüzlə düşünək, vaqiən əgər milli hərəkətdə millətə xatir həzinə verməyə, oyatmağına xatir, baxuz, kimsə həzinə verməyə meydana girməyib. Amma iş görənlərə həzinə təhmil olay. Buna açsınlar, qulaqlarına işsinlər. Bir zaman bizim gənclərimiz zindana düşəndə, bəzi dostlar, ki dost adım deyə bilməyən müəssisənə bəzi yerlərdən su içib xəttalaydılar, dedilər, filan zamanın filan kəsin eşki zindanı var. Kimin eşki zindanı ola bilər? Hansı gənc bu çağda özün hisara salmağa, həbsə salmağa? Yox, o azadlıq uğrunda vuruşan bir gəncdir, bir insandır ki, öz azadlığın qurbanlıq verək millətinin azadlığına çatdırmağa. Sən gəlib təhdiramız baxmağın məncə vəxti və zamanı yetişib ki, bu cür yaxlaşımlar, bu cür ədəbiyyat hərəkətdə sustaldıcı, ruhdan salıcı ədəbiyyat qınanıla və dayıb o təbdil ola. Bəzi məsələlər bizi çöküşməkdədir. Yarama nəmo nəmo Sevinc yeri budur ki, hərəkət əftərdir, qısıldır və doğmaqdadır. Əgər doğmasaydı biz fəlakətliydik. Xoşbəxtliyimiz, sevindirici budur ki, yeni gənclərimiz ortaya çıxıb və çəkinmədən hər işi lazımdır millətinə xatır addım atırlar. Amma o bir layihə ki, təəssüflə sənpaşlıq olundu,
bazı suçlu unsur ve zayıf insanların tərkindən sempaçlıq olundu ve beyinleri yuldu ve özlerin çehdiler ki güya afiyette kalıp ve bazı neler gelecek o zaman gelenden olacak ki o rahmetli Sabir'in şeyleri burada insanın yadına düşey dinme danışma yat bala arkası dolmayıp hele sen diyen olmayıp hele bəs dinme danışma yat bala sen diyen olmayıp hele arkası dolmayıp hele edebiyatıyla düşüncesiyle meydana çıkan yoldaşlarımız bir daha fikir etsinler. Bu gəncləri ruhdan salmasınlar. Bu insanlarımızı ruhdan salmasınlar. Bu Azərbaycanın son savaşıdır. Bu savaş meydanında yaxşı əsgər ola bilməyən və fədai ola bilməyən lütfən və lütfən və lütfən düşünsün və öz yerin tanısın və öz yerin tapsın. سرمایه‌داری همینجاست. توی اجرای برومر یادتونه گفت گل همینجاست، اینجا برقص.
Danışır Azərbaycan Demokrat Firqəsi. این صدا صدای فرقه دموکرات آذربایجان است. هفتنین سوزو سخن هفته. سپاسگزارم از اینکه این دعوت رو کردید. فرصتی پیدا شده که بعضی حرفا رو به ویژه حرفایی رو که احتمالاً کمتر بیرون گفته میشه بگم. شاید این بحث در اختیار کسانی قرار بگیره که به آگاهیشون کمک بکنه. نظام سرمایه مجازات اعدام رو قانونمند میکنه. نظام سرمایه بهره کشی رو ریاکاره نمیکنه. نظام سرمایه میاد میگوید که رعایا و صرفهایی که اسیر زمینند و اسیر قدرت فئودال ها هستند حالا آزادند، ولی این یک آزادی ریاکارانه است. آزادی است که کارگران پیدست میآورند، ولی آزاد نیستند که مالک ابزارهای تولید باشند، آزاد نیستند که مالک نتیجه تولید کار خودشون باشند. اینا فقط آزادند که به کسانی که به طور انحصاری ابزارهای تولید رو در اختیار دارن کارشون رو بفروشن، به جز کارشون چیزی ندارن بفروشن. اون نظریه کارناوال، نظریه زیبای فلسفی کارناوال، تو کارناوالا دیدید ماسکی به صورت میزنن و چیز دیگری از خودشون نشون میدن. سرمایه داری برای اولین بار نظام ماسک داره، نظام کارناوالیست، همه رو نشون میدن تو این برنامه، میگن ببین این آزاده، میتونه سرمایه گذاری کنه، این آزاده میتونه کارشو عوض بکنه، به کار دیگه ای بره. شانس شما این بود که بابت شانسی مردم محروم و فقیر و گرسنه آفریقا و آسیای جنوبی روبرو شد. و این شانس چه بود؟ و این بدشانسی چه بود؟ فقر و نکبت و بیکاری و بحرانی سی اتفاق افتاده. الان متوجه میشید که کارگرها آزاد نیستن هر کجا کارشون عوض کنن به کار دیگری برن، چون ابزارهای تولید در اختیارشون نیست. اگر ابزارهای تولید در اختیارشون بود، اگر نظام برنامه‌ریزی در جامعه، تصمیم گیری سیاسی، تصمیم گیری اقتصادی دموکراتیک بود، هرگز چنین بحرانهایی به وجود نمی آمد. این دیگه ثابت کردنش کار دشواری نیست. نشان بدهیم که این بحرانها ذاتی نظام سرمایه است، این بحرانها ناشی از هرج و مرج تولیده، این بحرانها ناشی از فشار انباشت سود هست، حبابی شدن بازارهای مالی است. اگه لازم باشه بحثی رو در این باره پیش میبریم. نهر الفتح یرمش بر دیار نشکنم دابنودهم خب پس این آزادی، آزادی ریاکارانه‌ای بود، آزادی دروغینی بود. همینطوری که شما ممکنه سر صندوق‌های رأی نشان بدهید یا فکر کنید آدما آزادن برن به حسن رأی بدن یا به حسین، ولی به تقی یا نقی اگه جرم نداشته باشه حرف من، نمیتونن رأی بدن، برای که اونا از پیش توسط یه نظام قدرت از میان رفتن. و این دموکراسی بورژوایی، دموکراسی بورژوایی در نظام اسلامی هم همینطوره، از پیش یه کسانی به عنوان نخبگان جامعه برگزیده میشن. سراسر تاریخ ایالات متحده، سنای آمریکا که مجموعاً نهادیست بسیار پرقدرت، شاید پرقدرت‌تر از نهاد ریاست جمهوری، شما کسی رو پیدا نمی‌کنید که جزو 10% 15% بالای جامعه باشه. این چه جور دموکراسیه؟ در واقع راهی ندارن توده‌ها به اون، ولی انقدر آگاهی‌هاشون از دست دادن، انقدر به اجبارها و وجدان‌های ناگزیر کاذب کشیده شدن که تو همین مسیر انتخابات میرن شرکت می‌کنن و گفت در اصلی زندگی میکنیم که انسانها به یاری اسارتگران خود میآیند، به یاری اسارتگران خودشون دارن میان، به یاری کسی میان که 33 ساله جز قسم خوردن برای نابود کردن رهبران جنبش کارگری، رهبران عدالت و رهبران آزادی چیزی در چنته نداشته. به یاری اون میرن، میان سعی میکنه اون رأی بدن، برای اینکه محافظه‌کاری از خصلت‌هایی است که نظام سرمایه تحمیل میکنه. Nema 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 nema
beyaz gerdenli mermer. نظام سرمایه میگه نظم موجود نظمی است که ذیل قدرت سرمایه، ذیل قدرت دولت منه. درست نقطه مقابلش رادیکال ها هستن، انقلابی ها هستن، سوسیالیست ها هستن. میگن ببین این قدرتی که بر تو داره حکومت میکنه این جعلی است، این قدرت نیست که تو رو داره میسازه، این تویی که این قدرت رو ساختی، این دین نیست که انسان رو میسازه، این انسانه که اون دین رو ساخته. تمام این واژگونگی، تمام آنچه که مثل تو این دوربین عکاسی تصویرش واژگونه میفته، اگر بیرون بیاد حقیقت رو در واقع نشون میده. نظام سرمایه یه چنین وضعیتی ایجاد میکنه و سعی میکنه بگه همه آزادن، چون هر کس هر کاری میخواد میتونه بره مثلا انتخاب بکنه. ولی در دوره بحران هستش که ما میفهمیم چه این آزادی وجود نداشته. ای کاش پیش از اینکه این بحران به وجود بیاد، پیش از اینکه در مدت زمانی که من و شما الان اینجا صحبت کردیم چند ده کودک از گرسنگی در این سرزمین، در این روزگار، در این جهان مرده باشن، پیش از اینکه این اتفاق میافتاد کاش آگاهی ها بالا میرفت. اون وقت اگر ما آگاهی داشته باشیم و سکوت بکنیم، مسئولیت مرگ اون کودکان به عهده ما قرار خواهد گرفت. ولی کاش این آگاهی ها همه جا بالا میرفت و اینقدر بالا میرفت میتونستیم که من اگر ساکت بنشینم مسئولیت مرگ کودکان، مرگ فقیران و محرومیت ستم دیدگان رو بر عهده دارم. سرمایه‌داری همه اینها رو واژگونه میکنه، همه اینها رو با وجدان‌های کاذب برای اولین بار در نظامی ماسک بر صورت، در نظامی کارنوالی به جهان عرضه میکنه، به مردم عرضه میکنه. نینم شمسن از چشم سیاهم، نینم شمسن به چشم سیاهم، به این ترتیب آلترناتیو سرمایه داری قبل از اینکه سوسیالیسم باشه افشای خود نظام سرمایه است. و ما نباید منتظر میشستیم که از 1929 که اون بحران بزرگ اتفاق افتاد، اشاره فرمودید بحران ها از 1860-1870، کارل مارکس اون چی که بهش اشاره میکنه در دهه 70ه، ولی مارکس هرگز نگفته که پیش از اون هم بحران هایی وجود نداشته. طبیعی است که این بحران های سرمایه‌داری به بحران های سرمایه‌داری تجاری مربوط نمیشن، عمدتا به بحران های سرمایه‌داری صنعتی و بعد به بحران سرمایه‌داری مالی. الان سرمایه‌داری مالی به عنوان بخشی اجتناب ناپذیر از انباشت سرمایه و سرمایه صنعتی در جهان به وجود آمده. در همین مدتی که ما صحبت میکردیم با هم، در همین مدتی که چند کودک بینوا از گرسنگی مردن، چند ده میلیارد دلار از طریق مبادلات دیجیتالی در جهان رد و بدل شد. این بحرانزاست. Danışır Azərbaycan Demokrat Firqəsi. Bu səda, sədai firqəyə demokrat Azərbaycan است. Mavi işıq. Nur abi. Olmadım bir lehse yârem, bu veten mülkinde şah. Ömrüm eksildi günü günden gemin oldu ziyad. Bir vefa gördüm kime dünyada ettim itimat. Bilmem bu nazenin kimin isteği yarıdır. Ya hansı bəxtiyarların bəxtiyarıdır.
açtığı gül cemalini eller ferahlenir. Güya güzellik âlemin nubarıdır. Ya bu nazenin melekin hesretin çekir. Felgin sevimli afeti hem şehriyarıdır. Yüz defa yansak eş sözüne korku bilmedik. Çünkü diyarımız bizim odlar diyarıdır. Bir vakit secdikah idi ateşperestlere şehri seba ki merkezi derya kenarıdır. Kan etme saği, bağrımızı bade tez getir. Doldur kaderleri gecemiz keşti yarıdır. Her kim değilse sevme bu rena güzelleri, bilmir ki sevgi alem bir ihtiyarıdır. Gelir ki ben giderim, ölgüler bir çare bu aydın, bu güzel yan diyar. Bununla da Azərbaycan Demokrat Firqəsinin internet radiosunun bugünkü verilişi sona yetir. Sizə xoş günlər və xoş əhval-ruhiyyə arzusu ilə sizdən ayrılırıq. Sağlıqla qalın, gələn həftə bu vaxt efirdə yenidən görüşənədək. Gözəllər işlə sənin şöhrətin düşübdü dilə. Nə hur نه پریدم بلا ملاحت. خب شنوندگان عزیز، برنامه این هفته فیرگر رادیوسو، رادیوی اینترنتی فرقه دموکرات آذربایجان در اینجا به پایان میرسد. تا هفته آینده شاد و خوش و خرم باشید. بچاله یتمه یلوشم نصیب محزونم بو خسته کنم onda güzel cevabı doğrayacağım babam. Ben aşığım halına, yüzden koşa halına. Ben aşığım halına, yüzden koşa halına. Lala beni şey etmez, yarın gül cemalına. Lala beni şey etmez, yarın gül cemalına. Dillerin yandarağı, eyle derdime çarağı. Ay kaşı gözü karağı, gel eyle derdime çarağı. Dillerin yandarağı, eyle derdime